xanım müğənnimizi Sevinç xanımı dəvət edək. Arzu müəllimin şəxsi dəvəti ilə məclisimizdə iştirak edir. Azərbaycan Respublikasının əməkdar incəsənət xadimi Sevinç İsmailova. Bir alqışlarınızla dəvət edək bir gözəl məclisə. Və bu gözəl musiqi heyətimizi salamlayıram. Hər biriniz İlqar müəllim, sizi görmək xoşdur. Gözəl insan, gözəl qardaşlar olasan. Mən bugün əlbəttə ki, bizim üçün əziz olan, insanı bütün keyfiyyəti öz üzərində daşıyan Arzu qardaşımız, Arzu TV. Hətta o mənim şəxsi, belə deyək də, ifalarımın çəkilişim adam rejissorudur. Arzu qardaşıma təşəkkür edirəm bu gözəl məclisə məni dəvət etdiyi üçün. Ballarını inşallah gözəl günündə, xoşbəxt günündə. Allah mübarək eləsin mənim əzizlərim. Pis gününüz bax belə olsun. Allah xoşbəxt eləsin balaları. Sübaylar üçün olsun. Buyurun. Bugün senin her gözünde bir gülüş, biri tutkun, biri çılgın bükülüyor. Bugün senin
könlümə falan dərd ortağımdır. Saralan yarpağım, sıram tağımdır. Qayıt salmıdır yalma yerində. Yenə dağ döşünə dənələndi qar. Yenə zirvələrin həsrətində qal. Sel qopdu, dəriyə düşdü qalmaqal. Bir ocaq başında bir isim məsək. Sən kimə gələksən, mən kimə gələk. Bax, donqar dəvənin səfət günə. Oxşur ki, boş şöhrət günə. Ay, Seviz xanım, ömür kərvanının sənət üçünə. Bir iki qiymətli söz yükləməsək. Sən kimə gələksən, mən kimə gərək? Keçək dərələrin doğalağından, keçək zirvələrin boğalağından, günəşin nur alıb doğalanından, nur alıb bu yurda Azərbaycana çiləməsək. Sən kimə gərəksən, mən kimə gərək? Biz kimə gərəyik, siz kimə gərək? Ah!
yoxdur, səndən gözəli yoxdur, yoxdur, sizdən qəşəngi yoxdur, yoxdur, sizdən gözəli yoxdur, yoxdur. Allah xoşbəxt eləsin. Yar yanardan olsun.